xəbərə keçməzdən əvvəl kanala abunə olun və bildiriş zingrafını aktiv edin. Videonu maksimum dərəcədə bəyənin ki, daha çox insan tərəfindən görülsün. Donbasın Mikhailovka qəsəbəsində Ukrayna hərbiçiləri ilə qondarmalxır separatçıları arasında döyüşlər başlayıb. Konkret az xəbər verir ki, bu barədə separatçıların nümayəndəsi Andrey Maroçko məlumat yayıb. Maroçko bildirib ki, Ukrayna hərbiçiləri atıcı silahlardan və qumbaratanlardan istifadə edir. Maroçko döyüşlərlə bağlı videoda paylaşıb. İlkin məlumata görə separatçılar tərəfdən bir nəfər yaralanıb. Beep, beep.